Hədis var İmam-ı Sadiq Ağadan, buyurur, hər kəs Qədirxum gününün əzəmətin və fəzlin dərk eləyə, ləsafəxtumul mələikə fi kulli yomin əşrə mərrad. Buyurdu, ləsafəxtumul mələikə. Mələhlər o şəxslə gəlib gündə 10 dəfə görüşərlər. Əşrə mərrad. Hər kəs Qədirxum gününün fəzlin dərk eləsə, Cənab-ı Sadiq Ali Muhammed buyurur, dərk eləsə, mələhlər gündə 10 dəfə gəlib onunla görüşərlər. İnsan bir əziz adamla gündə neçə dəfə istəyir görüşsün. Yorulmur ki, doymur ki. 100 dəfə də görüşər, yorulmaz, doymaz. Deyir, utanmaz idim, yenə görüşərdim, da bundan o tərəfə həya edir adam. Mələhlər gündə 10 dəfə. O insanda nə var? Hansı nuraniyyət var? Hansı həqiqət var? Hansı mərifət var? Hey mələhlər istəyir onu ziyarət eləsin, onunla görüşsün. Baxın, əziz qardaşlarım, bula məna var bu sözlərdə. Əgər mələk, mələhlər özü də, əl-mələikə, mələk gəlib insanla görüşsə, bunun bir nəticəsi var. Bir adi bir sahib nəfəs, pak insandan adam yarım saat 20 dəqiqə oturub duranda görürsən ki, insanın ruhunda bir dəyişiklik yaranır. Bəzən bu dəyişiklik insana bir neçə gün təsir altında saxlayır. Mələhlər Allahın pak varlıqlarıdır, günahsız varlıqlarıdır, səfalı varlıqlarıdır. Biz onu dərk etmirik. Əgər doğrudan mələh gələ bizlə görüşə, biz ondan ayrılmaq istəmərik, istəyərək elə ondan söhbət eləyək. Onlar nuranidir, onlar pakdır, onlar lətifdir. Onların insanla görüşməsi insan həyatında, insanın ruhunda hansı təsirə malikdir? Mələk əli boş gəlmir, əli dolu gəlir, hədiyə ilə gəlir. Onun gəlişi özü ilə məğfirət gətirir, rəhmət gətirir, nur gətirir. Yəni, həmin şəxs Allahın bağışladığı şəxs ola, nurani şəxs ola, Əli ibn Əbi Talibin simasında.